Kazanacağım 150 dolar gedəcəm mən. Məni bağışla incimə dolar gedəcəm mən. Mənim cəbi 3 saatim var gedəcəm mən. Gecə saat 10'da TikTok'da efirdir abi. TikTok'a girsən gələn ət yeşirdir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. TikTok'a girsən gələn ət yeşirdir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. Sağ Rəhman, hız görəvində ortalığı qatın deyirsən. Hədiyə atın dayanmadan çatın deyirsən. Bir dənə də gül, bir dənə də gül atın deyirsən. Bu yığdığın hədiyə deyil nəzirdir abi. TikTok'a girsən gələn ət yeşirdir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. Kül sən başına, kül kişi var. Ay, kim ki orada özünü koyur naza çox atırlar. Kızla oynasam keçirəm taza çox atırlar. Hədiyəni oğlanlara yox kıza çox atırlar. Məni dəli eləyən gecələr fikirdir abi. TikTok'a girsən gələn ət yeşirdir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. TikTok'a girsən gələn ət yeşirdir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. Bu həftəlik sıralamada yeri dəyişiblər. Qabağa gedənləri tutub geri dəyişiblər. Axır vaxtı bu TikTok'da şiri dəyişiblər. Bilinmir pişikdir ya bəbirdir abi. TikTok'a girsənə gələn ət yeşirdir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. TikTok'a girsənə gələn ət yeşirdir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. Deyim saxla ki yatda. Özümüz özümüzü qoymarıq ayaqlar altda. Xarici ölkələri ilə çempionatda Azərbaycanlılar həmişə birdir abi. TikTok'a girsənə gələn ət yeşildir abi. Gecə saat 10'da TikTok'da efirdir abi. TikTok'a girsənə gələn